Bu gün Azərbaycanda sosial şəbəkələrdə informasiya təhlükəsizliyinin təmin olunması nə dərəcədə aktualdır? Təşəkkür edirəm suala görə. Bugün biz informasiya təhlil və planlaşdırma İctimai Birliyinin layihəsi çərçivəsində bu mövzuda çox faydalı müzakirələr apardıq və Azərbaycanın tanınmış jurnalistlərinin, redaktorlarının, sosial şəbəkə fəallarının və blogerlərin fikirlərini dinlədik. Belə ümumilikdə belə yekunlaşdıra bilərik ki, belə ümumiləşdirə bilərik ki, doğrudan da bu cür məsələlərə diqqət yetirilməlidir və bu istiqamətdə səyləri biz yalnız hökumətdən gözləməli deyilik. Eyni zamanda ictimai rayon formalaşmasında bu və ya digər formada rol olan, bu və ya digər formada iştirak edən və fəallıq göstərən şəxslərin hər biri informasiya təhlükəsizliyi və sosial şəbəkələrdə milli maraqların qorunması məsələlərini nəzərə almalıdır. Çünki hal-hazırda sosial şəbəkələr həyatımızın ayrılmaz bir hissəsinə çevrilib və biz faktiki sorğu keçirsək, biz baxarıq ki, adi və sıravi insanların çox böyük bir hissəsi informasiyanı məhz sosial şəbəkələrdən alıb. Sosial şəbəkələr ötən əsrin 80-90-cı illərində televiziyalarda olduğu kimi böyük bir geniş auditoriyanı əhatə edib və əsas informasiya təminatçı rolunda çıxış edib və biz müşahidə edirik ki, bir-iki nəfərin səyi ilə biz rəsmi gündəmə uyğun paralel bir gündəmin yaranmağına şahid oluruq və adi bir xəbəri 2-3 nəfər ictimai lideri doğrudan da bir ölkənin gündəliyinə çevirə bilir və biz baxsaq, bəzən baxırıq ki, 2-3 nəfərin səyi ilə biz özümüz də istəmədən bir neçə sarı mətbuatın gündəmi olacaq mövzunu bütün Azərbaycan müzakirə edir. Və belə deyək, Azərbaycan da hal-hazırda belə deyək, müharibə vəziyyətindədir və Azərbaycana qarşı informasiya təxribatları olur və biz bu cür hadisələrin məhz siyasi müstəvidə də baş verəcəyini istisna etməməliyik və buna görə də biz ictimai şəbəkələrdə aktiv olanlar, ictimai rəy formalaşmasında hər hansı formada iştirak edənlər və az-çox rola malik olanlar sadə vətəndaşlarımıza o vərdişləri aşılamalıyıq ki, onlar sosial şəbəkələrdə real və uydurma xəbərləri bir-birindən seçə bilsinlər və real və uydurma xəbərlərinin seçmə üsulların və yaxud verifikasiya metodlarını onlara öyrətməli, onlara bu vərdişləri aşılamalıyıq. Təbii, bu könüllü baş verməlidir. Yəni, biz hər hansı bir məhdudlaşdırıcı amillərdən və yaxud da ki, hər hansı bir sərtləşdirici addımlardan söhbət açmırıq. Biz sadəcə hal-hazırda qərbdə geniş yayılan doğru xəbərçilik, fake xəbərçiliyin tanınması və bunların tutuşdurulması və düzgün nəticə çıxanması və vərdişləri aşılamalıyıq vətəndaşlarımıza və eyni zamanda biz dövlət və rəsmi orqanlarımızda təşviq etməliyik ki, bu cür hadisələr baş verdikdə operativ və çevik olsunlar. Tez reaksiya versinlər və ayrı-ayrı şəxslərin, ayrı-ayrı qrupların və yaxud da ki, xarici müdaxilələr tərəfindən vətəndaşlarımın çaşdırılmasına imkan verməsinlər. Necə ki, son vaxtlar baş verən hadisələr zamanı biz buna səylərin şahidi olduq. Lakin Azərbaycan cəmiyyətdə və o cümlədən vətəndaş cəmiyyətdə kiv də göstərdi ki, doğru addımlar atıldıqda və yaxud doğrudan da düzgün yönlənmə olduqda və düzgün izah verildikdə onlar adətən daha çox doğrunun yanında olurlar və doğru yanlışdan ayrılmağı bacarırlar.